Ələt-Astara avtomobil yolunda da ölümlə nəticələnən qəza baş verib. Cəlləbat rayonun ərazisində idarə etmədən çıxan minik avtomobili yol kənarına aşıb. Qəza nəticəsində sürücü xəsarət alıb, onun sərnişini isə hadisə yerində dünyasını dəyişib. Yaralı Cəlləbat rayon xəstəxanasına çatdırılıb. İlkin ehtimala görə qəza sürət həddinin aşılması nəticəsində baş verib. Hadisənin təfərrüatları araşdırılır.